Deməli, yoldaşlar, biz fəaliyyətin 3 sahəsindən danışdıq. İdraki sahədən danışdıq, affektiv emosional sahədən danışdıq və psixomotordan danışdıq. Və bunlardan biri olan idraki sahəni dedik ki, 6 mərhələdən ibarətdir və xatırlamaqdan başlayıb da yaratmaqda yekunlaşır. Və bunun bir iyerarxik sistemi var. Yəni, hər bir fəaliyyət sadədən mürəkkəbə doğru inkişaf edir. Aşağı səviyyədən yuxarı səviyyə doğru gedir. Affektiv emosional da sadədən mürəkkəbə doğru bir ardıcıllıq sayılır. Sadədən mürəkkəbə doğru gedişat hesab olunur. Bu əsasdan da çıxış eləyərək biz affektiv emosional sahəni, eyni zamanda psixomotor sahənində sadədən mürəkkəbə doğru iyerarxik düzülüşünü sizlə keçəcəyik. Yenə də affektiv emosional sahə idraki sahə kimi məsəl üçün misal həll etmək, məsələ həll etmək, nə bilim tutaq ki belə götürək də fikir bildirmək, eyni zamanda obrazı təhlil eləmək, qruplaşdırmaq belə şeylər burada yoxdur. Niyə yoxdur? Çünki bu taksonomiya idrak taksonomiyası deyil axı. Bu taksonomiya affektiv emosional taksonomiyadır. Çünki burada şagirdlərdə formalaşdırılacaq bacarıqlar emosiyalarından, hisslərindən, eyni zamanda qurduğu ünsiyyətdən, münasibətdən bununla bağlı olan bir taksonomiyadır. Affektiv emosional sahənin özünün 5 mərhələsi var. Gördüyünüz kimi qəbul etmə, cavab vermə, dəyərləndirmə, təşkil etmə və xarakterizə etmə olaraq və bu emosional taksonomiyanın və ya affektiv emosional taksonomiyasının 5 dənə mərhələsi var. Bu da yenə də sadədən mürəkkəbə doğru bir ardıcıllığı özündə göstərir. Burada, yoldaşlar, hər bir mərhələnin özünə məxsus açar ifadələri, hər bir mərhələnin özünə məxsus belə deyək də, cümlələri var və biz bu cümlələri əsas yadımızda saxlamalıyıq və bir də bunu yadınızda saxlayın ki, bu idrak taksonomiyasında da feillər var idi, mərhələlərdə, burada da var. Mən sizə məsləhət görərdim ki, bu dərsi siz mənim göndərdiyim konspektdən oxuyasınız, kitabdan oxumayasınız. Niyəsini soruşsanız ona görə deyirəm ki, Bloom'un da həmin o kitabda, yəni vəsaitdə affektiv emosionalla bağlı, psixomotorla bağlı geniş nümunə yoxdur, nümunələr verməyiblər. Nümunələr az, demək olar ki, yox səviyyəsindədir. Kitabı, amma testini işləyəndə görürsünüz ki, orada testlər çoxdur. Yəni, kitabı oxuyub qısacası testi işləmək, yəni gözləməyin də, yəni işləmək olmayacaq. Ona görə mən izahı sizə təqdim eləyirəm və izahla da paralel mən sizə burada hazırladığım cədvəl əsaslı izahları da göstərəcəm. Hər birindən bağlı gördüyünüz kimi hər mərhələnin açar sözü, izahı və ona aid nümunələri. Yəni, bütün mərhələlərlə bağlı bu belədir. Bu, idrakda da var, psixomotorda da var, hər birində. Belə ki, o idrak taksonomiyası ilə bağlı bunu sizə göndərmişdim. İndi gəlin sizlə baxaq biz qəbul etmə mərhələsinə görə. Bu qəbul etmə mərhələsi mahiyyəti nədən ibarətdir? Əvvəla, mən bunu demək istəyirəm ki, qəbul etmə mərhələsində olan şəxslər, yəni qəbul etmə mərhələsində olan insanlar bir mənalı şəkildə informasiyanın dinləyicisi olurlar. Bax, hal-hazırda mən danışıram, siz məni dinləyirsiniz. Hal-hazırda sizin məni dinləməyiniz bu emosional taksonomiyanın birinci qəbul etmə mərhələsində nümunədir. Yəni, ən vacib olan məqam birinci mərhələdə fəal dinləyici olmaqdır. Bax, çox testlərdə bu bizə köməklik eləyəcək. Bax, fəal dinləyici. Çünki sən informasiyanı əldə eləməkdən ötürü kimsə neynəməlisən, dinləməlisən. Ümumiyyətlə isə informasiya hansı yollarla əldə edilə bilər? Yadda saxlayın ki, informasiya müxtəlif yollarla əldə edilə bilir. Məsəl üçün, dinləyərək əldə edə bilirik informasiyanı. Sonra eyni zamanda informasiyanı əldə eləməkdən ötürü məlumatları özümüz araşdıra bilərik, mənbələrə baxa bilərik, bir kitab oxuya bilərik, kitabdan qeydlər götürə bilərik ki, bunların hər biri qəbul etmə mərhələsidir. Qəbul etmə, yəni söhbət informasiyanın qəbul edilməsindən soruşur, öyrənirik ya burada. İnformasiyanın qəbul edilməsi müxtəlif yollarla.
Tabii ki informasyonu da siz kabul edəndə nə edirsiniz? Qeydiyyat aparırsınız. Qeyd götürürsünüz. Yəni yazırsınız, nəsə yadınızdan çıxan bir şey olanda onun qeydiyyatını aparırsa bu nədir? Qəbul etmə mərhələsində nümunədir. Dinləmə, əsas sözlər bunlardır. Dinləmə. Daha sonra əsas açar sözlərdən biri dinləmədir. Əsas açar sözlərdən biri qeydiyyat aparmaqdır, qeyd götürməkdir, diqqəti danışana yönəltməkdir. Bax, əsas açar sözlər bunlardır. İndi mən burada sizə nümunələrin üzərində izah vermək istəyirəm. Baxın, müzakirə zamanı qeydlər aparın. Başqalarını diqqətlə dinləyin. Bax, görürsünüz yoldaşlar, bayaq dediyim nümunələr, açar ifadələri burada biz görə bilirik. Qarşı tərəfi anlamaq üçün diqqətinizi toparlayın. Diqqət söhbəti buradadır. Məlumatı hər tərəfli nəzərdən keçirdi. Yəni, informasiyanı əldə eləməkdən ötürü biz məlumatı hər tərəfli nəzərdən keçirməliyik. Mətindəki faktoloji informasiyanı seçin. Mətindəki faktoloji informasiyanı seçin demək bilsiz nə deməkdir? Yəni, olan məlumatları, yəni olan informasiyaları, əldə elədiyimiz informasiyaları qeydiyyatını götürürəm, məlumat deyirəm, hə, bu kitab oxuyursan, deyirsən, hə, bu cümlə xoşuma gəldi, bu cümləni görüm, bu cümlədə görüm, nə demək istəyir müəllif, bu cümləni götürürsən qeydiyyatına. Bu nədir? Mətindəki faktoloji informasiyaları seçmək. Sonra diqqəti dinləyənə yönəltmək, yəni fəal dinləyici olmaq, bu nəyə aiddir? Yenə də vurğulayıram, qəbul etmədir. Baxın, mən sizə indi belə bir situasiya deyəcəm. Siz də cavab verin. Deyirəm ki, müəllim bugünkü mövzunu izah eləyir və dərsdən sonra uşaqlara deyir ki, filan nömrəli tapşırıqları vermişəm. Hər kəs bunu qeydiyyatını götürsün. Ki, yəni tapşırıq evdə işləyə bilərsiniz, yadınıza çıxmasın. Sonra Əli adında şagird növbəti dərs günündən bir gün əvvəl sinif yoldaşına zəif olaraq müəllimin evə hansı tapşırıqları verdiyini soruşdu. Bu zaman həmin o Əli hansı mərhələdə zəifdir? Hansı mərhələdə zəif inkişaf edib? Qəbul etmə mərhələsi. Çünki qeyd aparmır. Bəli, qeyd aparmayıbdır. Bəli, ona görə də onun bu bacarığı zəifdir. Və yaxud da müəllim sinifdə müzakirə aparanda, müzakirə zamanı suallar verir. Uşaqların hər biri dərsə diqqətlə qoşulurlar. Əl adında şagird isə sonra da müəllimə deyir, müəllim, mən sualı başa düşmədim, bilmədim. Yəni, nətər? Dinləməyib də sualı qısacası. Sualı dinləməyib isə, müəllim yenidən onun diqqətini dərsə cəlb eləmək istəyir. Üçün yenə də suallar verir. Müəllimin məqsədi onda hansı mərhələni formalaşdırmaqdır? Bəli, çalışır ki, o prosesdə iştirakçıya çevrilsin. Aydındır? Mən bir dənə sual vermək istəyirəm. Olar, sual verim. Bəli. Deyir, mətnindəki faktoloji informasiyaları seçin. Yəni, başa düşmək üçün seçir də, yəni, yaxşı qəbul eləmək üçün. Yox, onu nəzərdə tutun. Yəni, bu demək. Yox, bax, yoldaşlar, tutalım ki, bax, bu cümlə xoşuna gəldi, bax, bu cümlə. Məsələn, işarələdiyim cümlə. Bu cümləni yazdım bir yerə. Deyim, bu nədir? İnformasiya qəbul eləməkdir də. Yəni, kitabdan cümlə seçirsən də, yəni, altından xətt çəkirsən, bir bədii kitab oxuyursan, cümlə xoşuna gəlir, deyirsən, bu cümlədən xoşum gəldi. O cümləni özün üçün qeyd götürürsən, bu nə olur? Bu olur, nə? Qəbul etmə mərhələsi. Daha sonra, qəbul etmə mərhələsi ilə bağlı, əlavə olaraq onu demək istəyirəm ki, bu mərhələ şagird biraz sanki pasiv olur. Şagird burada dinləyici olur da, çünki ona görə. Prosesdə iştirak eləmir, müzakirəyə qoşulmur, dialoqa girmir, yəni sualı olanda sualın vermir. Yəni bu mərhələ sadəcə olaraq uşağa deyilənlər uşaq tərəfindən dinlənilir, qulaq asılır və yaxud da ki, qeyd götürülür və ya diqqətlə həmin adama baxır, onu izləyir, yəni bunları deyə bilərik. Və burada da açar sözlərdən biri, məsəl üçün qulaq asmaq, sonra qeyd götürməyi biz bunlara nümunə göstərə bilirik. Burada da açar sözlərdə izahında da veribdir ki, hörmətlə və diqqətlə dinləyə bilirmi? Diqqətini problem və ya situasiyaya yönəldə bilirmi? Dinləməyə meyillidirmi? Diqqətini oxuduğuna fokuslaya bilirmi? Fəal dinləyə bilirmi? Nəyə aiddir? Bu qəbul etmə mərhələsinə aiddir. Yəni, uşaq iştirakçı deyil. Mən desəm ki, uşaq müzakirəyə qoşulur.
Nə bilim, sual olan da, müəllim, mən bunu başa düşmədim. Bunu təzədən deyə bilirsinizmi? Belə sual verirsə, bu qəbul etmə mərhələsi deyil. Uşaq burada dinləyici olanda qəbul etmə mərhələsində olur. Necə? Uşaq burada dinləyici olanda qəbul etmə mərhələsində olur. Amma cavab vermə mərhələsi isə bunun elə bir tərsidir. Cavab vermə mərhələsinə bir yerə qeyd edə bilərsiniz istəsəz. Cavab vermənin ikinci adına köhnə ədəbiyyatlarda da, köhnə yəni kurikulum kitablarında da belə yazırdılar. Reaksiya vermək. Reaksiya vermək. Yəni tüklər demiş təpki göstərmək. Burada çoxumuz belə başa düşürük. Müəllim uşağa sual verir, uşaq da cavab verir. Bunun da adı olur cavab vermə. Xeyr yoldaşlar, bu deyil. Cavab vermə suala verilən cavab anlamına gəlmir. Cavab vermə şagirdin dərs müddətində aktiv şəkildə dərsə qoşulmasını özündə göstərir. Şagirdlərin proses zamanı suallara cavab verməsi, anlamadığını soruşması, tapşırıqların əlindən maraq göstərməsi məhz bura daxildir. Yada saxlayın ki, cavab vermə mərhələsi ilə bağlı bu məqamı yadınızda saxlayın ki, cavab vermə mərhələsində olan fəaliyyət şagirdin prosesdə aktiv iştirakını təmin eləməlidir. Şagird bu prosesdə aktiv şəkildə dinləyici olmur, aktiv iştirakçıya çevrilir. Və tapşırıqlar verir uşağa. Deyirəm, məsəl üçün, filan tapşırığı elə. Uşağın bu tapşırığı yerinə yetirməsi cavab verməlidir. Sonra uşaq dərsdən bir şey başa düşmür. Başa düşmədiyini müəllimdən soruşur. Nə olacaq? Yenə də cavab vermə. Məsəl üçün, siz dərsin ortasında anidən mən fikrimi yekunlaşdırandan sonra deyirsiniz, müəllim, olar sizə bir sual verin. Bəs sizin bu müdaxiləniz var, ha? Onun özü cavab vermədi. Yəni, sual olanda vermək, başa düşmədiyini soruşmaq, yəni o reaksiyanız cavab vermədi. Görsən, dinləyiciydin bayaqdan. Amma sonra sual olanda avtomatik dedi, ay müəllim, olar bir şey deyim. Bax, bu reaksiya verdin artıq. Bax, burada da deyir ki, şagird dərs müddətinin aktiv iştirakı və reaksiyası nəzərdə tutulur. Şagirdin proses zamanı suallara cavab verməsi, anlamadığını soruşması, tapşırığın əlindən maraq göstərməsi məhz cavab verməyə nümunədir. Mən burada kifayət qədər nümunələr vermişəm, gəlin bunlara baxaq. Qrup müzakirələrində aktiv şəkildə qoşulun, tapşırıqlarla bağlı təqdimat edin, mövzu ilə bağlı suallar hazırlayın, məsələ ilə bağlı fikir yürüdün, müzakirəyə qoşularaq özünüzü ifadə edin, verilmiş tapşırığı yerinə yetirin, təqdimat hazırlayın. Görürsünüz yoldaşlar, uşaqlara tapşırıq təqdim eləməyimiz nəyə nümunədir? Məhz bu mərhələyə, söhbət hansı mərhələdən gedir? Cavab vermə mərhələsindən gedir. İndi mən sizə demək istəyirəm ki, yoldaşlar, bu Bloom taksonomiyasının tətbiqini keçdiyi uşaqlara biz deyirik ki, bunu elə, bunu elə, bu işi gör, bu tapşırığı yerinə yetir də. Praktik işdə bunu uşağa təqdim eləməyi elə bil ki, emosionalda cavab verməyə götürə bilərsiniz. Elə bil ki, emosionalın cavab verməsi idrak taksonomiyasının sanki nəyinə oxşuyur? Değerlendirme mərhələsinə oxşuyur. Yəni yanaşma bundan ibarətdir. Daha değerlendirme neymiş? Yüzdürsəm cavab verməsinə oxşuyur. Sanki buna bənzədirik biz. Çünki işin icraçısına çevrilir axı uşaq. Sonra uşaq məsəl üçün qoyulan qaydalara əməl eləyirsə. Yəni tutalım ki, sinifdə sinif qaydaları qoyublar ki, uşaq qaydalara əməl etməlidir. Bax, qaydalara əməl etmək. Qaydalara əməl edin. Qaydalara əməl edin. Məsələn, tutalım ki, sinifdə müəllim qayda qoyub ki, qrup işi zamanı bir-birinizin sözünü kəsməyin, sona qədər dinləyin. Uşaqlar da bu qaydalara əməl eləyirlərsə, deməli, emosional taksonomiyanın hansı mərhələsinə uyğun gələcək? Demək ki, emosional taksonomiyanın məhz cavab vermə mərhələsinə uyğun gələcək. Tapşırığı icra et, sual ver, başa düşmədiyini soruş, nəyisə təcrübədən keçir, nəyisə üzərində işlə. Bax, bunların hər biri. Bax, cavab verməyə istəklidirmi? Bax, cavab verməkdə iştirak eləyir. Cavab verməkdən məmnundurmu? Qrup işində sinif müzakirəsində aktiv iştirak eləyir. Bax, müzakirəyə qoşulmağın özü də uşaq iştirakçı eləyir. Nədir? Yenə də cavab vermədir. Prosedur və göstərişlərə əməl edirmi? Qaydalar yəni əməl eləyirmi? Demək ki, cavab vermədi. İnformasiya və təcrübəyə cavab verirmi? Yenə də cavab vermədi.
Suallar hazırlayın. Mesela şu an sualı var. Müəllim, olar mən falan şey deyim. Ola bilər müəllim, mən bir söz deyim. Mən bir sual vereyim. Bak, bunların her bir neye nümunədir. Tabii ki cevap vermeye. Sonra müzakirəyə qoşularaq özünüzü ifade edin. Verilmiş tapşırığı yerinə yetirin. Bunların her biri yoldaşlar nümunə olarak neye götürəcəksiniz cevap vermeye. Gəlin burada 26-cı sualı nəzərdən keçirdək. 26-cı sualda deyir ki, yani bak bu hissede deyir ki, şagird əlavə tapşırıqların yerinə yetirilməsinin, yox 26-cı sual yox, üzr istəyirəm. O deməmişəm o mərhələni. Hə, baxın yoldaşlar, 27-ci suala diqqət eləyin. 27-ci sual. Deyir, şagird mövzu ilə bağlı öz fikrini bildirir. Şagird anlamadığı məqamları aydınlaşdırmaq üçün sual verməkdən çəkinmir. Cevap vermedi de bu. Bəli, bəli, bəli. Çok şey verir. Gördünüz yoldaşlar, iştirak eləyir de iştirakçıya çevrilirsə cevap vermədi. 28-ci suala nəzər yetirək. Müəllim yeni dərsi izah edərkən şagird izahatı diqqətlə dinləmədiyinə görə bəzi məqamları anlamır. Müəllim onun diqqətini dərsə cəlb eləmək üçün müəyyən suallar bilir. Bununla müəllim Kabul şagirddə etmedi bu. affektiv sahənin hansı mərhələsini formalaştırmağa çalışır? İstəyir ki dinləyici Kabul olsun. etmedi. Bəli, tamamilə doğrudur. Qəbul etmə mərhələsidir. Sonra mən sizə göstərəcəm burada 31-ci sualı. Məktəbdə ictimai tədbirlər zamanı, yox bunu deməmişəm, üzr istəyirəm. 30-a baxaq. Müəllim dərsi izah etdikdən sonra sinifdə müraciət edir. Sinifə müraciət edir. Sualın olub olmadığını soruşur. Nərgiz anlamadığı məqamlarla bağlı suallarını müəllimə deyir və izahı xahiş edir. Şagird affektiv Cevap sadasını... verme. Bəli. Cevap verme. Tamamilə düzgündür, bəli yoldaşlar. 33-də cavabımız alacaq cavab vermə. Düzdür. Gəlin 34-də də baxaq. Bu idrak taksonomiyasından bağlıdır. Bunu əvvəlki dərsimizə aiddir. Müəllim mətnin oxusunu bitirdikdən sonra şagirdə tapşırır ki, mətnin ideyasını müəyyən eləsin. Cevap. He. Bəli, idrakla bağlı Ben sual. anlamakta. Bu idrakla Anlamakta. bağlıdır. Bəli, anlamaqdır. Doğrudur. Tamamilə doğrudur. Əla. Gəldi yoldaşlar. Davam eləyək. Digərlərinə zəhmət olmasa. Səsi bağlayaq. Demək yoldaşlar, növbəti bizim mərhələmiz, növbəti mərhələmiz nədir? Növbəti mərhələmiz dəyərləndirmək mərhələsidir. Dəyərləndirmək mərhələsi də emosional taksonomiyanın üçüncü mərhələsi hesab olunur. Dəyərləndirmək mərhələsindən bağlı bunu belə yadımızda saxlayaq ki, bu mərhələ, yəni dəyərləndirmək mərhələsi idrak taksonomiyasındakı dəyərləndirməklə eyniyyət təşkil eləmir. Yəni dəyərləndirmə orada fikir bildirmə, obraza münasibət bildirmə, seçilən üsula öz yanaşmasını göstərmə belə şeylərdirsə, bu yəni o deyil. Yəni buradakı biz fəaliyyəti nə götürə bilmərik? Buradakı fəaliyyəti idraki bacarıq götürə bilmərik. Çünki bu bacarıq dəyərləndirmə bacarığından bağlıdır və emosionaldadır. Gəlin baxaq. Deyir ki, nəyinsə obyekt, fikir, davranış, məlumat dəyərini mühakimə etmək. Mühakimə etmək qabiliyyət kimi tərif edilir. Şagird müəyyən dəyər toplusunu mənimsəyir və bu dəyərlər adətən müəyyən davranışlarda ifadə edir. Yəni sahib olduğu dəyəri davranışında göstərməyə başlayırsa, bu dəyərləndirməkdir. Və yoldaşlar, dəyərləndirməklə bağlı bunu yadınızda saxlayın ki, burada olan fəaliyyətlər əsasən bir şəxsin o birisinə önəm verməsi, dəyər verməsi anlamında işlədilir. Mən sizə belə deyim də, yəqin ki bir video var, o videonu bəlkə də izləmişsiniz, bəlkə də qabağınıza çıxıbdır. Bir dəqiqə. Hə, yoldaşlar, deməli bir video var, bəlkə də qabağınıza çıxıbdır. Bu videoda uşaqların hamısı bir fasilədə, tənəffüsdə öz yemək qutularını açırlar. Yemək qutularını açanda hər biri öz yeməyini götürüb yiyəcək də, yəni nahar kimidir. Nahar kimi bir fasilədir.
Uşaqlardan biri qutusunu açır, içi bomboş olur. Bunu öz sinif yoldaşı qıraqdan görür. Daha sonra o sinif yoldaşı, qutusu boş olan sinif yoldaşı sinifi bir neçə dəqiqəlik tərk eləyir. Geri qayıdıb baxanda görür ki, onun həmin o yemək qabının içərisi doludur. Sonra böyründəki oğlana baxanda böyründəki oğlan sinif yoldaşı ona gülümsünür. Yəni bu oğlan dostuna nədəsə köməkliyə elədi. Yəni özünə məxsus olan yeməyini onunla böldü. Niyə? Çünki bu ona dəyər verir. Dəyər verdiyimiz insan üçün, dəyər verdiklərimiz üçün biz nələrimizdənsə keçə bilirik. Dəyər verdiyimiz insanlar üçün nələrsə eləyə bilirik. Bax bu nə nümunədir? Bu dəyərləndirməyə nümunədir. Dəyərləndirmədə biz başqasına kömək etmək, başqasının rifahını yaxşılaşdırmaq, başqasına bir növ desək ki, başqasının fikrini dəstəkləmək. Dostumuz məsəl üçün görürük ki, çətinlik çəkir, dostumuza dəstək oluruq. Onu prosesdən qıraq düşməsinə şərait yaratmırıq. O prosesdən qıraqdadırsa çalışırıq ki, onu prosesi yenidən cəlb eləyək. Sonra zəif olduğu yerlərdə, yəni sinif yoldaşlarının zəif olduğu yerlərdə onlara köməklik eləyək. Sonra eyni zamanda tutalım ki, mənim sinif yoldaşımın bir şeydə günahı yoxdur. Müəllim də onu həmişə buna görə danlayır, günahlandırır. Mən də öz sinif yoldaşımın haqqını müdafiə edirəm ki, bəs müəllim bu mənim sinif yoldaşım düz deyil. Siz onu günahsız yerə, belə deyək də, danlayırsınız. Və bu yanaşma nədir? Dəyərləndirməkdir. Dəyərləndirmək başqasına kömək etmək, yardım etməkdir. Dostu məsəl üçün uğur qazanıbdır. Hər dəsə yarışda mı, olimpiyadada mı uğur qazanıb, dostunun uğurunu vurğulayır. Dostuna uğurlar arzu eləyir. Bunu bir növ desək ki, paxıllığın çəkmir də həm də. Onun uğuruna sevinir. Çünki ona dəyər verir. Baxın, digər yoldaşlarınıza qarşı qayğıkeş olun. Qrup işi və cütlərlə iş zamanı yoldaşlarınızı dəstəkləyin. Mövzunu daha dərindən öyrənmək üçün yoldaşlarınızla müzakirə edin. Yoldaşlarınızı müdafiə etmək üçün təşəbbüs göstərin. Sinif yoldaşlarına zəif olduğu yerlərdə kömək edin. Kimi nümunələr məhz dəyərləndirmə ilə bağlı olacaq. Başqalarının rifahını yaxşılaşdırmaq üçün təşəbbüs nümayiş elətdirir. Sonra problemin əlindən maraqlı olduğunu nümayiş elətdirir. Yoldaşlarla müzakirəni yüksək dəyərləndirir. Müraciət edilməsini gözləmədən başqalarına kömək təklif eləyir və ya köməyi elə edir. Sonra sinifdə başqa şagirdləri oxumağa həvəsləndirir. Kimi nümunələr gördüyünüz kimi bu şəxsin, yəni o dəyərləndirən şəxsin digərlərini nə qədər önəmli saydığını göstərir. Deməli yoldaşlar, belə yadımızda saxlayaq ki, başqasına önəm vermək, başqasının fikirlərini vacib saymaq, kömək etmək, yardım etmək, dəstək olmaq, sonra rifahını yaxşılaşdırmaq, öz nəyinisə onunla bölmək, belə bir şeyləri görürsünüzsə, hörmət eləmək həmçinin dostuna, yoldaşına, nə olur? Bu olur dəyərləndirmək mərhələsi, yoldaşlar. Təşkil etmək mərhələsi bəs nədir? Təşkil etmək mərhələsi emosional taksonomiyanın dördüncü mərhələsini təşkil eləyir. Bu mərhələdə, yəni təşkil etmə mərhələsində şəxs artıq sahib olduğu dəyərləri, yəni yiyələndiyi dəyərləri artıq öz davranışında nümayiş elətdirir. Bir dəqiqə yoldaşlar, bir dəqiqə. Yaxşı yoldaşlar, davam eləyirik. Demək ki, təşkil etmə mərhələsindən bağlı sizə bir qısa açar yol deyim ki, bundan belə rahat tapa biləsiniz. Biz sizlə təfəkkürün hansı növünü demişik? Daha doğrusu, biliyin hansı növünü demişik? Biliyin metakognitiv növünü demişik. Demək ki, biliyin metakognitiv növü biz bilirik ki, şəxsin özünə məxsus müəyyənləşdirdiyi strategiyalar, özünə məxsus müəyyənləşdirdiyi məsəl üçün yollar, üsullar. Yəni bunlar varsa, bu nəyə aiddir? Metakognitivə. Metakognitivdə elə bir şəxs özünün zəif güclü tərəfində görə bilir. Metakognitivdə şəxs özünü qiymətləndirir. Metakognitivdə şəxs
bir növ desək ki, öz maraq və məqsədlərinə uyğun gələcəklə bağlı planlar qurur. Metakognitivdə şəxs, məsələn, belə deyək də, etdiyi səhvə görə məsuliyyətini başa düşür və məsuliyyət daşıyır buna görə də və bunu özü də dərk eləyir. Bu fəaliyyətlərin hər bir yoldaşlar metakognitiv biliyə aiddir. Və metakognitiv bilik, yadda saxlayın ki, təşkil etmə mərhələsi ilə bağlıdır. Yəni, ona görə mən bu qədər metakognitiv ilə bağlı məsələləri vurguladım ki, metakognitiv ilə bağlı özün qabağınıza bir situasiya çıxsa, şagird özünə məxsus bir yol axtarırsa, bir yol seçirsə, özünə məxsus bir şey təşkil edirsə, bu təşkil etmədir. Bax, məsəl üçün, gələcəklə bağlı kariyera planlaşdırmaq, gələcəklə bağlı planlar qurmaq, gələcəklə bağlı öz strategiyalarını müəyyənləşdirmək, özünün zəif güclü tərəflərini müəyyənləşdirmək, sonra özünün zəif güclü tərəflərini əks etdirən bir cədvəl hazırlamaq, sonra özünün maraqlarına uyğun plan qurmaq. Bunların hər biri təşkil etmədədir. Və bir də əlavə olaraq mən onu demək istəyirəm ki, təşkil etmə mərhələsində olan fəaliyyətlərdən biri də şəxsin liderlik bacarığı, konflikt həll etmə bacarığıdır. Yəni, təşkil etmə mərhələsində olan şəxs, yəni şagird, hər hansı bir problemi rahat şəkildə həll etməyi bacarır. Təşkil etmə mərhələsində özünü daha aydın şəkildə göstərir. Yəni, İki uşaq bir-birindən mübahisə eləyirsə, o iki nəfərin arasında konflikti tez bir zamanda həll etməyə nail ola bilir. Təşkil etmə mərhələsi məhz buna uyğundur. Təşkil etmə mərhələsində nümunələrə baxaq. Güclü və zəif tərəflərini əks etdirən cədvəl qurun. Kifayət qədər argumentin yoxdursa, araşdırmanı davam etdirin. Özünün maraq və bacarıqlarına uyğun kariyera planlaşdırın. Qərar qəbul etmədən mümkün nəticələri proqnozlaşdırın. Mövzunu daha yaxşı anlamaq üçün əlavə tapşırıqlar işləyin. Liderlik nümayiş etdirib konfliktləri həll eləyin. Bax görürsüz, konflikt həll etmək söhbəti burada demək ki var imiş. Sonra mövzunu daha yaxşı anlamaq üçün əlavə tapşırıq. Uşaq düşünür ki, gərək mən bu mövzunu araşdırmaq üçün əlavə mənbələrdən istifadə edeyim. Yoxsa bu mənə köməkliyə eləməyəcək. Fikir verirsinizsə, şəxs burada nə edir? Özünün zəif güclü tərəflərini müəyyənləşdirməyə bacarır. Daha sonra burada hansı yanaşma var? Şagird özünün zəif güclü tərəflərini müəyyən etməyə bacarır. Bu anlama gəlir ki, şəxs burada bir cədvəl tutur, bir dəftər tutur, məsələn, gündəlik dəftər tutur. Bu dəftərdə özünün zəif güclü tərəflərini yazır. Sonra və yaxud da ki, biz buna refleksiya etmək də deyə bilərik. Qeyd edirəm burada. Refleksiya et. Mək. Refleksiya etmək, yoldaşlar, məsələn, özünü qiymətləndirmək, özünün zəif güclü tərəflərini görmək, özünü bir növ desək ki, analiz etmək, mən düz elədim, səhv elədim, bunları götür-qoy eləyə bilmək varsa, bu təşkil etmə mərhələsidir. Və bir də bunu demək istəyirəm ki, təşkil etmə mərhələsində olan fəaliyyətlər, yadınızda saxlayın ki, şagirdin meta düşüncəsini, metakognitiv biliyini inkişaf elətdirdiyinə görə şagird özünü burada dərindən analiz edib öz məsuliyyətini dərk eləyə bilir. Bax, burada deyir ki, davranışı ilə bağlı məsuliyyəti üzərinə götürə bilirmi? Bax, məsuliyyət sözünü gördünüzsə cavab nə olacaq? Təşkil etmə. Özünün gücü zərf tərəfinə məlumatlıdırmı və bunu qəbul edirmi? Özünün qabiliyyəti, maraq və dəyərlərini həyatı ilə bağlı planlar qura bilirmi? Şəxsi tələb və ehtiyacları ilə yanaşı digərlərinin də maraqlarını nəzərə alırmı? Qərar qəbul etmədən situasiyanın müsbət mənfi tərəflərini nəzərə ala bilirmi? Sonra burada aid eləyə bilərəm mən özünü qiymətləndirmə. Buna aid eləyərəm. İndi bax, sizə belə bir situasiya deyim. Siz bunu götürün. Uşaq məsəl üçün summativ qiymətləndirmədə 80 bal toplamışdır. Sonradan isə bu 80 bal topluyursun. 80 bal toplayanda öz-özünə deyir ki, mən əgər tapşırıqları axıra qədər oxusaydım, əgər mən variantları axıra qədər oxusaydım, səhv eləməzdim. Səhvim az çıxardı. Təşkil etmə. Bu adam bu özünün zəif tərəfini görə bilirsə, öz boşluğunu görə bilirsə, demək ki, bu təşkil etmə mərhələsində nümunə olacaq.
Deməli, baxırıq burada 37-ci suala. Sualda deyir ki, müəllim şagirdlərin tapşırıq işləyərkən yorulduqlarını görür. Müşahidə edir ki, şagirdlərdən biri öz yorğunluğunu aradan qaldırmaq üçün ayağa qalxır, yenidən Təşkil edir. etmə. Burada yoldaşlar, nəyə diqqət eləyin? Ona diqqət eləyin ki, burada şəxs özü üçün bir yol axtarıb. Yəni, şagird özü üçün bir yol axtarıb ki, mən yorğunluğumu qalxıb oturacağım, qalxıb oturacağım və bunun vasitəsilə təmin edəcəm. Bu variant isə bizə verəcək onun özünə məxsus bir strategiya seçməsi, təşkil etmə mərhələsi. Sonra 38-ci suala baxıram. 38-də deyir ki, müəllim müasir dövrdə aktual olan mövzuda müzakirə keçirir. Şagirdlərdən bu mövzu ilə bağlı fikirlərini ifadə etmələrini istəyir. Mövzu şagirdlərin marağını cəlb etdiyi üçün aktiv şəkildə öz fikirlərini deyirlərsə, bu cavab vermə mərhələsi olacaq. Cavab vermə. Demək ki, yoldaşlar, burada yanaşma ondan ibarət oldu ki, prosesin iştirakçısı olmaq məhz cavab vermə mərhələsini bizə verir. Daha sonra deyirəm ki, müəllim dinləmə mətni üzərində işin icrasına başlamamış, şagirdlərə tapşırıq deyir ki, qeydlər aparsınlar. Bu, onlara tapşırıqların icrası zamanı köməkliyə eləyəcək. Əgər qeyd götürmək varsa, cavab qəbul etmə etmək olacaq. Qəbul etmə mərhələsi olacaqdır. Cavabımız 39-cu sualda B variantıdır. Ayrı bir sualı oxuyacağım mən burada. Burada deməli... Bax, məsələn, 40-cı oxuyuram. Tərəfsizdə iki şagird mübahisə edir. Onlardan biri Səlimin qardaşıdır. Səlim mübahisəni həll etmək üçün həm qardaşını, həm də həmin uşağı diqqətlə səbirlə dinləyir. Səlim bunun səmərəli olduğunu bilir. Sonda obyektiv fikir bildirir. Səlim affektiv sahənin hansı mərhələsindədir? Bu, təşkil etmə mərhələsidir. Niyə görə? Çünki Səlim burada özünü diqqət, hər tərəfi diqqətlə dinləyir, konflikt həll etməyə çalışır da. Yəni, bilir ki, dinləməsəm, konflikt həll etmək mənim üçün çətin ola bilər. Ona görə konflikt həll etməkdən ötürü hər tərəfi diqqətlə dinləyirsə, demək ki, burada olacaq cavab D variantı, təşkil etmə mərhələsi. Sonra... Mənim dəyərləndirmə olsaydı, onu yəni, dona şey edim, burada müdafiə eləyərdi, qoruyardı, yəni elə olardı. Bəli, bəli. 44-də deyir ki, müəllim dərsi izah edir və ev tapşırıqlarının yerini deyib şagirdlərə qeyd etmələrini istəyir. Elnur evə getdikdən sonra zəng edib Muraddan tapşırığın yerini soruşur. Bayaq dediyim nümunə. Qəbul etmə. Qəbul etmə. Qəbul zəifdir. Bəli, qəbul etmə zəifdir burada. Sonra bunu da keçməmişəm hələ. Bunu da deməmişəm. Burada deyir ki, 55-ci sualda dərs zamanı müəllim şagirdləri qruplara ayırır, ev quşları haqqında təqdimat aparmaları üçün onlara iş vərəqləri verir. Qruplardan birinin nümayəndəsi auditoriya qarşısında çıxış etməkdən çəkindiyi üçün qrup təqdimatını nümayiş etdirməkdən imtina edir. Burada şagirdin hansı mərhələyə ehtiyacı varsa cavab vermə mərhələsinə. Niyə görə? Çünki şəxs burada prosesdə iştirak eləmək məsələsinə çəkinir. Prosesdə əgər iştirak eləyə bilmirsə, iştirak etmirsə və ya etməyə bacarmırsa, bu olacaq cavab vermə mərhələsi. Daha sonra gəlin sizlə başlayaq biz növbəti mərhələmiz olan, xarakterizə etmə mərhələsini. Demək ki, yoldaşlar, xarakterizə etmə mərhələsi ilə bağlı mən sizə bunu demək istəyirəm ki, bu mərhələ, yəni xarakterizə etmə mərhələsi artıq bu bacarığın, yəni emosional bacarığın ən pik, ən yüksək mərhələsi hesab olunur. Və burada da məsələ ondan ibarətdir ki, emosional bacarıq, yəni emosional taksonomiyada hər hansı bir bacarıq ən yüksək səviyyə çatırsa, deməli o dəfələrlə təkrar olunur, o vəziyyətə gətirib çıxardır. Xarakterizə etmə mərhələsinin köhnə ədəbiyyatlarda adı belə təqdim olunurdu. Dəyər və dəyərlər sistemini xarakterində əks etdirmə. Dəyər və dəyərlər sistemini xarakterində əks etdirmə. Köhnə ədəbiyyatlarda adı belə verilir. Nə deməkdir bu?
Məsələn, mən sizə sual verirəm ki, Hacı Zeynalabdin Tağıyev deyəndə ağlınıza nə gəlir? Xeyriyyəçi. Cevap vermem. Xeyriyyəçi. Ya. Xeyriyyəçilik gəlir də, düzdürmü? Evet. Evet. Ha, demək ki, niyə görə ağlınıza xeyriyyəçilik gəlir? Çünki o onu o qədər eləyibdir ki, bu onda o qədər olubdur ki, nə vəziyyətinə gəlib çıxır, vərdişə çevrilibdir də artıq o adamlar onu o xüsusiyyətinə görə tanıyır. İndi mən sizə sual verirəm. Hər gün dərsə gecikən adama hansı fikir formalaşar? Nə deyərlər? Ben söylerim. Sen renkli. Səhlənkar, məsuliyyətsiz. Niyə görə? Bir dəfə gecikənə deyirlər, yoxsa həmişə gecikənə deyirlər? Hemşe Hemşe geçkene. Görsün yoldaşlar, demək ki, o xüsusiyyət onda həmişə özünü göstərəndə onun artıq xarakterinə çevrilir. Görsün, bir davranış bir insanda o qədər istifadə olunur ki, o davranış, o dəyər onun xarakterini göstərir. Bak, burada da yazılıb ki, şagirdin universal arzı prognozlaşdırıla bilən davranışını və onun xüsusiyyətlərini idarə edən artıq yaranmış dəyərlər sisteminin vərdişə çevrilməsi kimi müəyyənləşir. Bu dəyərlər onun xarakterinə çevrilir və insanlar arasında onu bu dəyərlərlə xarakterize edir. İnsanların içərisində artıq onu o xüsusiyyətinə görə tanıyırlar. Məsəl üçün, mən deyəndə ki, yəni o ağlınıza Hacı Zeynalabdin deyəndə kim gəlir? Deyirsiniz, xeyriyyəçi. Niyə görə? Çünki onun o davranışı, o dəyəri onun xarakterindən artıq xəbər verir. Onun xarakterini göstərir bizə. Bak, burada məsələ ondan ibarətdir ki, bak, bu sözlər bizim əsas açar sözlərimiz olacaq. Mən burada fərqləndirmişəm. Fikir verin. Daim, tam rahat şəkildə, başqalarından seçilmək, ətrafda tanınmaq, həmişə olduğu kimi, ənənəvi olaraq, eyni zamanda hər zaman kimi açar ifadələr bizə köməklik eləyəcək. Bunun bilirsiniz mahiyyəti nədən ibarətdir? Məsələn, uşaq həmişə ətrafdakı insanlardan hansısa bir xüsusiyyətinə görə seçilir. Xarakterize etmə olacaq. Sonra uşaq, tutalım ki, belə bir nümunə deyirəm də. Məktəbdə tədbir keçiləndə Əli bu tədbirdə aparıcı olur. Əli. Aha. Demək ki, müəllim bu tapşırıqları həyata keçirdəndə daha doğrusu tədbiri həyata keçirdəndə Əli aparıcı olur. Növbəti dəfə həmin o tədbir keçiriləndə, tədbir həyata keçiriləndə deməli, tədbir keçiriləndə qayıdıb deyir ki, uşaqlar, 100% indi də həmişə olduğu kimi Əlini yenə seçəcəklər. Çünki Əli artıq nə ilə tanınır? Tədbir aparıcısı olmağı ilə tanınır. Bu Əlinin hansı mərhələdə olduğunu göstərir, xarakterize etmə. Karakteriz etme. Sonra başqa bir nümunəyə baxaq. Məsəl üçün, deyirəm ki, uşaqlardan biri həmişə məktəbə gələndə, məktəbdə olan o xadimətçilər ki var, həmişə o xadimətçilərlə salamlaşır, sonra sinifə daxil olur. Bu isə onu başqalarının içərisində fərqləndirən bir xüsusiyyət kimi yadda qalır. Bu yenə də nəyə aid olacaq? Yenə də xarakterize etməyə aid olacaq. Demək yoldaşlar, xarakterize etmədə şəxs hər hansı bir davranışı o qədər eləyir ki, ətrafdakı insanlar onu elə tanıyır. Bu mən ona görə Artı də onun karakteri gəlaməti olur. Ben ne bəli, tamamilə doğru diyeyim? yazmışsınız. Karakteri gəlaməti. Bak, görsə hər zaman Evet. qaydalara əməl edən şagird digərlərindən seçilir. İctimai işlərdə həmişə fəallıq göstərir. Və yaxud da tam rahat şəkildə bir işi görür. Başqalarından seçilir, ətrafda tanınır. Həmişə olduğu kimi nəyəsə yenə də bunu seçirlər. Ənənəvi olaraq bu işi buna havalə eləyirlər. Hər zaman bu belə hərəkətlər eləyirsə nəyə aid olacaq? Xarakterize etməyə aid olacaq. Xarakterize etmədə çaşdırıcı məqam bu ola bilər. Mən bayaqlarım sizə dedim ki, əgər biz fəal dinləyici isə bu nəyə aid idi? Dinləmə. Kabul etme. Fəal dinləmədirsə bu qəbul etmədi. Tamam, əla. Ama uşaq, bütün sinif yoldaşları ders danışanda hamını həmişə dinləyir.
Qəbul etmə. Xeyr. Həmişə. Karakter. Həmişə deyil. Karakterize etmə. Gördünüz yoldaşlar, o davranış qaldı bayaqdan, sadəcə dinləyir deyəndə qaldı harda? Qəbul etmədə. Şey, Ama qəbul bunu etmədə. həmişə eləyir deyə. Həmişə bu xüsusiyyət onda özünü göstərir deyə bu artıq xarakterize etmə olur. Karakterize etmə. Bəli. Sonra uşaqlardan biri həmişə sual verməyi ilə seçilir. Bugünkü dərs Karakterize etmə. demək görürsünüz ama sual vermək arıza desəm ki uşağın bir sualı var. Müəllimə deyə müəllim falan Cevap şeylər. verme. Cavab vermədi. Ona cevap verme. Ama görürsünüz Yani. her defa bunu eləyəndə nəyə çevrilir bu? Karakterize etme. Yani karakterize etməyə çevrilir. Veya başka bir numune deyirəm. Məsəl üçün uşaq öz yoldaşına köməkliyə eləyir, yardım eləyir. Değerlendirme. Ama uşaq ətrafda yardımsever biri kimi tanınır. Kömək eləyən bir tane Karakterize. gördünüz yoldaşlar. Her mərhələnin əvvəlinə bir dənə həmişə daim sözlərini qoyub avtomatik olaraq onu xarakterize etməyə çevirə bilərik. Yəni dinləmə sözünü görən kimi gedib yapışmayın ki, ay müəllim niyə qəbul etmə olmur? Həmişə eləyirsə xarakterize etmədi. Veya müzakirəyə qoşulur. Fikirlərini ifadə Cevap eləyir. verme. Fikirlərini ifadə, Cevap cavab verme. vermədi. Ama həmişə bunu eləyirsə xarakterize etmədi. Karakterize etme. Yox, əgər prosesdə dostuna kömək eləyir, yoldaşına köməklik eləyir, nəyin sonuna bölüşür, dəyərdir. Yox, həmişə bu Değerli. xüsusiyyətinə seçilirsə, burada da götürəcəksiniz nəyi xarakterize Karakterize etməyə. etme. Sonra Kullanıcı uşaq. verilmiş. Ondan. Bəli. Verdişe çevrilip Bəli, həmin bəli, hərəkət. bəli, bəli. Vərdişə çevrilib. Veya başka bir nümunəni size deyim yoldaşlar. Zəhmət olmasa səsləri bağlayaq. Başka ne diyeceğim? Ha, ben mesela uşaq konflikt həll eləyir, nəm liderlik göstərir. Bu təşkil etmədəydi. Ama həmişə konflikt həll eləyən biri kimi, lider seçilən kimi, həmişə qrupa lider onu Karakterize seçirlərsə bu xarakterize etmədi. etmə. Bəli. Bax deyək ki, uşaq lider seçilir və qrupda liderlik eləyir. Bu təşkil etmədi. Ama ənənəvi olarak yine de əlini qrupun lider seçdilər. Deyirəmsə bu da olacaq təbii ki Karakterize xarakterize etmə. etməyə. Deməli yoldaşlar 46. suala baxaq. Deyir ki, şagird hər gün məktəbə daxil olanda məktəbin həyətində və dəhlizdəki qarşılaşdığı təmizlik işçiləri ilə ehtiramla salamlaşır. Bununla da bir çoxlarından fərqlənir. Başqalarını Karakterize etmə. Bu xarakterize etmədi. Bəli, cavabımız E variantı olacaq burada. Sonra deyir ki, 47'de şagird grup işi zamanı yoldaşları tərəfindən lider seçilir. Çünki o her zaman qrupdakı fəaliyyətləri idarə edə bilir. Problem olanda obyektiv yanaşır, nəticə çıxarmağı bacarır. Nə olacaq? Her zaman eləyir də bunu. Sadəcə desəydi, Karakterize etmə. her zaman eləyir. Xarakterize etmə. Karakterize etmə. Yani sadəcə deseydim ki, konflikt həll eləyir, onda təşkil etmə götürərdim. Böyle. Gelmedi. Böyle. Daha sonra başka. Baxaq. 67. suala deyir ki, şagird sinifdə yoldaşlarını olduğu kimi qəbul edib, onlara tam problemsiz əməkdaşlıq içində təhsilini davam etdirir. Və hər kəs onu bu xüsusiyyətinə görə tanıyır. Nə olacaq yenə Karakterize də? etmə. Bəli, yenə də Karakterize xarakterize etmə olacaq, düzdür. Bəli yoldaşlar, buna xüsusi diqqət edin. Şagird bilir ki, rəsmə olan marağını dəyərləndirmək üçün rəssamlıq kursuna getməlidir. Özünde o potansiyalı görür. Təşkil etmək. Bəli. Təşkil etmək. Təşkil etmək. Özünde o potansiyalı Metakognitiv görür de. birlik, yani Bəli, özünde bəli. bilir. Düzdür. Özünü tanıyır. Özünün Metakognitiv zayıf güç tərəflərini görür. Doğru. İndi mən sizə başqa bir test deyim. Deyir, uşaq öz sinif yoldaşının xətrinə deyil. Bir müddət sonra ondan üzr istəyib. Elədiyini deyir. Müəllim, səssiz getdi. Müəllim şagirdlərdən biri öz sinif yoldaşına qarşı pis davranır. Sonra ondan üzr istəyir bu etdiyi yanlış hərəkətə görə. Dəyərləndirmə. Dəyərləndirmə. Müəllim, təşkil etmə. Özü öz hərəkətindən. Bəli, özü öz hərəkətindən Özü öz cavabsız səhvini qalır. başa Mən düşür. səhv eləmişəm, mən düz eləməmişəm deyirsə, bəli, bu olacaq nə? Təşkil etmə. Sonra 63-cü suala baxaq.
Şagird müəllimlə birlikdə təşkil etdikləri qayda və prosedurlara hər zaman riayət edir. Karakteriz etmə. Sadəcə desəydi ki, əməl eləyir, sadəcə əməl eləyir desəydi. Qaydaya əməl eləmək. Sadəcə qaydaya əməl eləyir olsa cavab vermə. Bəli, bəli. Amma hər zaman oldusa, demək ki, götürəcəksiniz bunu xarakteriz etmə. Bəli, bəli. Mənim cavab vermə, yəni bir işin gəlir. 72-ci suala baxaq. Maraqlı sualdır. Müəllim əsərin yarısında əsəri oxuyan şagirdi saxlayır. Digər şagirdin davam etməsini söylüyor. Lakin şagird yoldaşının hansı hissədə qaldığını bilmədiyindən oxumağa davam edə bilmir. Bu şagirddə hansı mərhələnin zəifliyini göstərir? Bəli, qəbul etmə. Qəbul etmə. Niyə? Dinləmir də qulaq asmır. Söz bu qədər. Bəli, mənim. Baxaq 73-cü suala. Müəllim şagird şeiri bitirdikdən sonra yoldaşının ona sual verməsini söylədi. Yoldaşı da çox maraqlı bir sual verdi. Cavab verməyə. Bəli, 74-cü suala baxaq. Şagird müzakirə zamanı aktivlik göstərir. Daim öz fikir çıxışlarına diqqəti cəlb eləyir. Xarakteriz etmə. Tamamilə doğrudur, düzdür. 75-ə də baxaq. 75. Qəbul etmədi. Yoldaşının təqdimatını diqqətlə dinləməsinə baxmayaraq heç bir fikir ifadə edə bilməyən şagird. Cavab verməkdir. Əgər desəydim ki, diqqətlə dinlədiyinə görə hansı xüsusiyyət yüksəkdir, deyərdin ki, qəbul etmək. Qəbul etmək. Amma zəif olan tərəfini bizdən soruşur. Çünki fikir ifadə edə bilmir. Sonra eyni şey 76-da da deyə bilərəm. Çünki təqdimat eləyə bilmir. Bu da cavab verməyə zəifliyini göstərir. Sonra bax məsəl üçün 83 şagirdlər arasında həmişə yardımsevərliyi ilə seçilən şagird həmişə xarakterizə etmək. Bəli. Sual cavabda aktiv iştirak edən şagird təbii ki cavab vermək. Düzdür. Bax, məsəl üçün 88-də şagird yoldaşının zəif nəticə əldə etdiyini görür, ona öz köməyini təklif edir. Dəyərləndirmək. Sonra xarakterizə etmək, məsələn, əgər nəyin səsə seçilirsə, hansı bir xüsusiyyəti nə seçilirsə, bu olacaq nə? Xarakterizə etmə. Sonra baxaq 95-də deyir ki, 95-də müəllim mətnə keçməzdən əvvəl çətin sözlərin izahını verir. Bunu dinləyən şagird periodik olaraq başını ilə dinlədiyini təsdiq edir. Dinləyən şagird. Qəbul etmək. Dinləyir axı. Qalib... Mən cavab vermək deyil. Dinləyir axı, özü demirmi ki, dinləmə? Yox, başını bilə-bilə... Söz demir axı orada. Nəticə söz demirik ki, söz deyəndə olur. Söz demir axı. Tamam. Bax, məsələn, bir də 90-cı suala baxaq, yoldaşlar, deyir, müəllim şagirdlərin dərs zamanı qaydaları yerinə yetirmədiklərini bildirdi. Yəni, deyir ki, siz qaydanı yerinə yetirmirsiniz. O, hansı müəlliyə hazır deyirlər? Qəbul etmək. Qaydanı əməl eləmirlər. Qaydaya əməl eləmirlərsə. Cavab vermək. Cavab olacaq, B var ya. Bax, 91-ə, deyirsən, 91 ona aiddir. Müəllim deyir, fərdi iş formasından istifadə etməklə dərsi təşkil edir. Bu zaman şagird növbəti dəfə nəticə üçün nələrə diqqət etməli olduğunu öyrənir artıq. Və gələn dəfə öz üzərində işləyəcəyi məqamlarla bağlı qeyd götürür. Artıq özünün zəif tərəfini görür də. Deyir ki, hə, deməli bu yol mənə faydalı oldu ki, mən öyrəndim mənim zəif tərəfim nədir. Bu təşkil etməlidir. Metakognitiv düşüncə. 97-yə baxaq. Müəllim şagirdlərə Fryer modeli iş üsulundan istifadə etmək üçün iş vərəqləri paylayır.
Bu iş üsulunun öz söz ehtiyatını artırmakta faydasını gören şagird bu strateji diğer fenlerde de istifade edir. Artık başa düşür ki bu yol ne yaxşı olurmuş. Bu yol mənim daha yaxşı örgədir. Gerek bundan istifadə edeyim. Demek ki olacaq nə? Təşkil etmə. Cavab C variantı. Təşkil etmə. Bəli, onda bu belə olacaq da. Biliyin, metakognitiv bilik. Bəli, fəaliyyət də emosionalın təşkil etməsi. İdrakı da mənim yaratmaq olacaq. Yox, idraka niyə aid edirsiniz siz onu? İdraka aid olmamalıdır. Çünki bu taksonomiya emosional taksonomiyadır. Burada fəaliyyət emosionala aiddir. O da biliyin metakognitiv növü, bir de fəaliyyəti təşkil etmək. Bəli, söz bu qədər. 92-yə də bir dənə baxaq, şagirdlər müəyyən bir mövzu barədə fikir və baxışlarını öyrənmək üçün sorğu təşkil edilməsi planlaşdırılır. Ənənəvi olaraq sorğu üçün sualları hazırlamaq sinifimizin fəal şagirdlərindən olan Əliyə tapşırılır. Bu zaman hansı affektiv xarakterizə etmə? Bəli, ənənəvi olaraq, ənənəvi olaraq deyirsə, bəli, xarakterizə etmə B variantı doğru cavabdır.